Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları Navalniyə görə Rusiyaya sanksiya tətbiq edib. Bu barədə Avropa İttifaqı sənəd yayıb. Amerika Birləşmiş Ştatları Ticarət Nazirliyi isə həbsdə olan Rusiyalı müxalif bloger Aleksandr Navalnin işi ilə əlaqədar 14 təşkilatı qara siyahıya salıb. Avropa İttifaqı Rusiyanın baş prokuroru Igor Krasnov, İstintak Komitəsinin rəhbəri Aleksandr Bastırkin, cəzalara nəzarət üzrə Federal Xidmətin rəhbəri Aleksandr Kalaşnikov və Rosqvardiyanın rəisi Viktor Zalatova sanksiya tətbiq edib. Səyahət qadağası və hesabların dondurulmasını özündə ihtiva edən sanksiyalar bugündən qüvvəyə minir. Bundan əlavə, Avropa İttifaqındakı şəxslərin və təşkilatların birbaşa və ya dolayı yolla sanksiya tətbiq olunanları vasitəsilə təmin edilməsi qadağandı. Amerika Birləşmiş Ştatları Administrasiyasının yüksək səviyyəli rəsmisini isə sanksiyaların 13-ünün kommersiya şirkəti olduğunu bildirir. Bunlardan 9-u Rusiyada, 3-ü Almanyada, 2-si isə İsveçrədə fəaliyyət göstərir. Həmçinin Rusiyanın dövlət tədqiqat institutlarından birinə də sanksiya tətbiq olunub. Qeyd olunub ki, bu təşkilatlarla əlaqəli məhsulların hər hansı bir ixracı və təkrar ixracı Amerika Birləşmiş Ştatlarının imtiyaz fərziyyəsi lisenziyalaşdırma rejiminə tabi olacaq. Rusiya Dövlət Duması və Federal Şurası Avropa İttifaqının yeni sanksiyalarına münasibət bildirib. Dumanın Beynəlxalq Məsələlər üzrə Komitəsinin sədr müavini Aleksey Çepa sanksiyaları nonsens adlandırıb.